Atropateniya dövləti, Atropateniya dövləti Azərbaycanın cənubunda yaranmışdır. Paytaxtı Qazaka şəhəridir. Atropat Eramızdan əvvəl 331-ci ildə Qavqamayla döyüşündə Əhəməni ordusunun sağ cinahına Midiya satrapy kimi başçılıq etmişdir. Qavqamayla döyüşdükdən sonra o öz hərbi dəstələri ilə Midiya satraplığının mərkəzi Ekbatana qayıtmayıb Qazaqı şəhərinə getmişdir. Ekvatana qaçıb gələn 3-cü dara burada yenidən qoşun toplamağa cəhd etdi. O atrapati də öz qoşunu ilə ona qoşulmağa çağırsa da, o bu çağırışa cavab vermədi. Şərqə doğru hərəkət edən 3-cü dara öz yaxın adamı tərəfindən öldürüldü. Eramızdan əvvəl 330-cu ildə Makedoniyalı İskəndər Media satraplarını vəzifədən azad etdi. Eramızdan əvvəl 328-ci ildə İskəndər atrapati yenidən Midiya satrapy təyin etdi və kiçik Midiyanın hakimiyyətini ona tapşırdı. İskəndər atrapati özünə yaxınlaşdırmaqla işğal edilmiş ərazilərdə möhkəmlənməyə çalışırdı. İskəndər Midiya satraplığını iki yerə bölmüşdü. Şimal - kiçik Midiya, qədim Manna. Cənub - böyük Midiya. Ki mühüm ticarət yollarının Ekbatandan keçirdi cənub Midiyanın İmperiyanın şərq vilayətləri ilə əlaqələrində əsas rol oynayırdı. Əramızdan əvvəl 327-ci ildə Makedonyalı İskəndər Hindistana yürüş etdi. Bu vaxtı bu ərazidə Makedonyalılara qarşı isyan baş verdi. İsyanı atropa yatırdı. İsyanı yatırmasının səbəbi İskəndərin əhalini cəzalandıracağından qorxurdu. Bu hadisə Atrapati İskəndərin yanında nüfuzunu artırdı və İskəndərin sərkərdəsi Pertik ilə qohumluq da Atrapati'nin mövqeyini daha da mükəmməlləndirdi. Eramızdan əvvəl 323-cü ildə Makedoniyalı İskəndər və Eramızdan əvvəl 321-ci ildə Pertik vəfat etdi və kiçik müddətdə hakimiyyət Atrapatiyə qaldı və Atrapati Atropatena dövlətinin əsasını qoydu. Növbəti hökmdar Arta bazan. Eramızdan əvvəl 223-cü ildə Selefki hökmdarı 3-cü Antioq Atrapatiya dövlətinə hücum etdi və nəticədə Atrapatiya Selefkilərdən aslı rəziyyətə düşdü. Eramızdan əvvəl 190-cı ildə Maqneziya döyüşü baş verdi. Maqneziya döyüşü Selefkilər ilə Romallar arasında baş verdi və 3-cü Antioq Romallar tərəfindən məğlub edildi. Seleukilər dövləti parçalandı və nəticədə Atropatena öz müstəqilliyini bərpa etdi. Eramızdan əvvəl 2-ci əsrdə Parfiya və Roma Ön Asiyada ağalıq uğrunda mübarizə aparırdı və bu mübarizədə Atropatena Parfiya ilə müttəfiqlik edirdi. Eramızdan əvvəl 1-ci əsrin 1-ci yarısında Roma sərkərdələri Lokul və Pompey Bu ərazilərə yürüüşlər etdilər. Atropatena aslı vəziyyətə düşsə də, ölkəni romalı canişinlər deyil, yerli hökmədarlar idarə edirdilər. Atropatena ordusu barədə Strabon coğrafi əsərində məlumat vermişdir ki, Atropatenanın 10 min süvari, 40 min piyada qoşunu vardır. Artabast İranımızdan əvvəl 53-cü ildə Roma sərçerdəsi Kras Kara şəhəri yaxınlığında döyüşdə Parfiya tərəfindən darmadağın edildi. Erasımızdan əvvəl 38-ci ildə isə Parfiya Roma döyüşündə Parfiya məğlub oldu. Roma qalib gəldi. Erasımızdan əvvəl 36-cı ildə Fras şəhərini Antoniy mühasirəyə aldı. Parfiya və Atropatenə qüvvələri Antoniyə geri çəkilməyə məcbur etdilər və Anton ünə keçiyi asiyədə təqib etdilər və Antoniy 35 min döyüşçü itirdi. Bu döyüşdən sonra Artabas bu qələbəni qeyd etdi. Eramızdan əvvəl 1-ci əsrin sonlarında Parfi ilə münasibətlər pisləşdi. Buna səbəb Parfiyanın Atropatenanı özünə tabe etməyə çalışması idi. Və Artabaz xarici siyasətində dəyişiklik etdi və Roma ilə dostluq münasibətləri yaratmağa səy göstərdi. Oğlu Ariabarzanı Romaya göndərdi. Oktavian Atrapatenaya, Roma'nın Kiçik Asiyadakı əsas dayağı kimi baxırdı. Və Artabazdan oğlu Ariabarzanın hakimiyyət dövrü. Eramızdan əvvəl 20-ci ildə Oktavian Avgustun köməyi ilə hakimiyyətə gəldi. 1-ci əsrin əvvəlinə qədər hakimiyyətdə olmuşdur. Və Oktavian Kiçik Asiyadakı hakimiyyəti ona vermişdir. Roma tarixçisi Tacit onu cismani gözəlliyi və görkəmli mənəvi keyfiyyətləri ilə fərqlənən bir 미디alı kimi təcəyyənləndirmişdir. Və Ariovaz. Ariovaz Atropatilərin sonuncu nümayəndəsi olmuşdur. Eramızın 20-ci ilində ölümündən sonra parfiya atropatenanı tutara dövlətçiliyinə son qoydu. Eramızdan əvvəl 4-cü əsrdə Azərbaycan ərazisində vahid türk xalqının yaranması prosesli başladı. Atropatenə dövlətinə həmçinin atropat midiyası da deyirdilər. Azərbaycan coğrafi adının yaranması Atropatenanın adı ilə bağlıdır. 7-ci əsrdən ərəblərin işğalından sonra isə bu ərazi Azərbaycan kimi adlanmağa başladı. Atropatena dövləti ictimai-siyasi quruluşuna görə quldar monarxiya dövləti idi. Dövləti Atropatilər sülaləsi idarə edirdi. Atropatena dövlətinin paytaxtı Qazaq qəşəri olmuşdur. Digər şəhərləri Fras, Pavanaspa, Agnazana şəhərləri. Atrapatiyə ərazisində Kaspi, Kadusi, Magmuk, Muk kimi tayfalar yaşamışdır. Atrapatiyədə nefti midiya yağı adlandırmışlar və Atrapatiyə öz adları ilə məşhur idi. Çində bu atları səma atları adlandırırdılar. Ən qədim pullar Makedonyalı İskəndərin adında kəsilmişdi. Burada Yunan mədəniyyətinin təsiri olmuşdur. Yunan mədəniyyətinin olmağını sübut edir. Tikintidə keramiddən istifadə olunması və Keresto abidəsi. Keresto abidəsində Herakl'ın heykəlinin olması əhalinin Yunan tanrılarına sidayə etdiyini göstərir. Və Atropatena dövlətinin əsas dini Zərdüştilik, atəşvərəslik olmuşdur. Budin İranımızdan əvvəl 7-ci əsrin 2-ci yarısı 6-cı əsrin əvvəllərində yaşamır, Zərdüşt tərəfindən yaradılmışdır. Tək Allahlığı təbliğ edir. Burada Xeyr Allahı Hörmüz, Şər Allahı Əhrimandır. Bu dində od, su, torpaq müqəddəs sayılırdı. Müqəddəs kitabı Avesta olmuşdur və Avesta İranımızdan əvvəl 330-cu ildə Makedonyalı İskəndər Əhəmlər sarayını yandırarkən məhv olmuşdur. Avesta kitabının qalan hissələri 3-7-ci əsrlərdə Sasanilər dövründə Sasanilər tərəfindən toplanmışdır. Avropaya elə tanışlıq isə Anketil Duperon tərəfindən olmuşdur ki, Anketil Duperon Avestanı fransız dilinə tərcümə etmişdir. Atəşpərəsliyin baş məbədi Qazaqə şəhəri olmuşdur. Sasani şahlarının tac qoyma mərasimi Novruz bayramı günündə bu məbətdə keçirilirdi. Bizanslar tərəfindən bu məbəd məhv edilmişdir. Atəşpərəslik Zərdüş Zərdüştilik dini İslam dini yayılıb möhkəmlənməyə qədər öz əhəmiyyətini saxlamışdır. Hazırda Hindistanda Parslar və İranda Cəbrlər bu dinə inanırlar. Atropatenam mövzusu Puede